Aslanmışlar, bizimkilerle beraber bir lejib oynayacak dostlar. Dostlar, yadınızda istemez subaşını oynaymıştım. Demiştim ki, 5 gün içində 125 baxış gəlsin, amma o baxış 70-80 oldu. O videonu artıq unutun dostlar, artıq o videonu çəkməyəcəm. O sözüm üstündə mən dururam dostlar. Hər lejib oyununa 10 günə 100 baxış gəlsə, bu videonun ikinci videosu gəlir dostlar. Mən biraz uzatmaq istəyirəm günlüyü. Dostlar, abunə elə bil nə tərcəli deyən varam, 83 abunədir dostlar. 71 idim, 83-dür dostlar. Hər neysə, indi bu gördüyünüz maşınla yarışacaq. Tank. Gördüyünüz kimi sikdə oynayan dostlar məlumunu. Girib Google-dan da gitmə bilərsiniz. Belə gibi. Çox asandır. Yəni siz də bilərsiniz, deməmə istəyəcəksiniz. Bəzi dostlar bilə bilər. Bilər də bəzi dostlar. Mən sözün üstündə duramam. Yəni sözün üstündə, mən şəhq qoyanda sözün üstündə durum. Dostlarımın 44 kilometr döktür. Əgər 5 gün üstündə 100 baxış gəlməsə, bu videonu unutmayın.